Herkese selam olsun. Ben diyor bugün yeni bir videoyla karşınızda oldum. Bugün server değiştirme videosunda. Dolayısıyla server değiştirme videomuzda hangisi program lazımdı? Dolayısıyla demeli Super VPN. Bakın böyle yazırsınız bura. Bunu yok bunu. Super VPN Best Proxy. Koyun dosa bunu ben bir linkini de götüreyim. Size indi vermeye de. Linkini dosa kopyaladım. Dosa bunu demeli yükledim ben. Super VPN bakın bu da. Basırıq buna. Zaten bugünkü server değiştirmemiz hansı server adı? London ya serverına keçəcəyik. Hindistan serverına keçmək onu gördüyünüz kimi pullıdır. Link yap 5 devizi. Bunu baxıram sonra dosa. Dosa deməli bu günlər London serverına keçəcəyik. Dosa burada New York serverına seçsəniz Avropa olacaq. London'ı seçirik deməli dosa. İzin ver. Görə connect edəsin. Tap to connect. Yuxarıda iki tanesi birinci gəlməlidir. Dostlar internetiniz dəhşət zəifliyir, dəhşət. Dostlar deməli oyunumuza girək. Oyun biraz gec aça bilər, internet dəhşət zəifliyir. Görək oyunumuza girək. İnternetiniz dostlar güclü olmalıdır, onu da deyim. Mənim internetim elə güclü deyil. Görək dostlar baxın 6-1 kilobayt, 17 kilobayt. Bu normalda ancaq 1000 kilobaytsa doğrudur məndə. Kilobayt neydi la? Dostlar görək oyun açsın. Free Fire. Hindistan serverına gördüğünüz gibi kesmek olmuyor. Onu kesmek olur. Eğer pulunuz varsa VIP özellik alıp elinizde kesebilirsiniz. Veya da dostlar başka sözü olur. İndi onu öğrenin. Ben size bir sonraki onu çok isteyersiniz de öğrenin. Onu size deyirəm. Hindistan serverını. Bu iki tür olar da məncə. Ya APK eləyib ya da ki APK'da da işlemir de. Neyse cürü yoxlamışam bunları. Vallahi kısa. 109'dan 50'lişirəm Hindistan'a kesebilmədim. Dostlar baxın. Geçdi buradan konfirm. Çıxış edeyim bir tane hesab. Dostlar deməli mən buradan Google hesabımı seçeyim. Buraları mən slash deyirəm. Dostlar bir tane özünüzə Google hesabı açın. Heç bir yerde işlənilməmişdir. Bir tane Facebook'da. Zaten. Görək mən buradan bunu seçdim. Bir tane Google hesabı seçdim özümə. Görək. Bir tane görək. İşləyir inşallah server dəyişmək. VPN-i yuxarıda işləyir. İşlədə bu dəhşət videoları. Görək oyun açır. Açsın. Zaten bu əgər işləsə, bəyəndi Avropa və yaxud da ki London serverda bu videoya dəli bir like gözləyirəm sizdən. Aha, dostlar bizi atdı eğitməyə. Qoyun bu videonu dayandırıb başlayacağım indi. İnşallah oyundan atmaz mənim. Mənim telefonda var o zayırlıq. Beğensə çıxanda oyundan atır. Görək dostlar. Deyəsən oyundan atdı. Yax. Dostlar buradan bir də mən özümə rastgele at seçim. Zərlə atsın. Büyük M 22V. 25-21V. Onayla. Kelin yeni başlayan ödüllərini talep et. Ödüllərini almaq için. İsim onayla. Dostlar onayla ismimizi onaylasa hələ. İnternet safety bu programa görə. Dostlar inşallah işləyir. Instagram'dan da mənə takip edin dedim. Soğunuz takip edirsiniz onsuz. Dostlar görək indi gəldi dəhşət məqama. Oba dostlar. Keçdi deyəsən Avropa serverına. Dostlar baxın gördüyünüz kimi Avropa serverına keçdi. Videonun başlığı da oldu Avropa serverına keçməyə. Dostlar hassasiyyətim də mən dəyəğa baş dəyişdirirəm. Beləncə dindir də. Dostlar baxın da gördüyünüz kimi Avropa serverını keçdik. 100% oldu da Allah haqqı heç bir hile eləməmişəm. Sizin qabağınıza nə doğdu Allah hanı düşdüm baxın. Allah haqqı deyirəm heç bir hile eləməmişəm. Biraz telefon kasır bu işlənəndən sonra. Dostlar gördüyünüz kimi indi işlədi. Bunun sonra bəyəncə bir deyəğə telefon dəhşət kasır bu VPN-yə görə. Dostlar gəlin toxunaq indi bu VPN-ni çıxarda. Dostlar gördüyünüz kimi Avropa serverını keçdi və heç bir hilə eləməmişəm. Allah hamd olsun. Qoyun bir dənə mən çıxım o VPN-ni. VPN-dən çıxardığım telefonu sizin qabağınızda. Sonra hesabı bəyənc baxarıq da Avropa hesabına. Çünki telefon kasır o VPN-yə görə. Bir dəqiqə telefon görürsə dəhşət kasır. Mənim telefonum heç vaxt kasmayıb belə. Dostlar gördüyünüz kimi VPN-dən çıxartdım həmin hesabda görürsünüz.
Saat baxın 1-2 dəqiqə keçdi. VPN-dən çıxartdım, telefon özünə gəldi ala. Baxın, gördüyünüz kimi dostlar Avropa serverıdır. Gəlin Avropa serverında etkinlikləri göstərim sizə. Avropa serverı bilirdim, açmağım. Mən bunu İngiltərə dilini açdım, ancaq Avropa olundu. Dostlar baxın, oxuyun burdakı dilində. Açın, siz oxuyun, mənim boğazıma ağır oxuya bilirəm. Dostlar gördüyünüz kimi etkinliklə baxın Avropada 500 elmasdır. Bu bizdə 1300 elmas. Buna da girerim dostlar. Belə belə. Koyayım bir tane bunu alayım görüm. Çevirim çıxdı belki. Dostlar Bermuda'nın planına girer görək. Dostlar Berentin'e bir tane de Bermuda bundan əvvəl veya da ki sonra şey videosu gələcək. Onun adına deyib. Güncelleme, inceleme. Dostlar takım saçma dərəcəli de altını çolanında bu G18 verir. Bir dənə girə şans otomatlığını çevirək. Avropa serverında dəhşət bahadır. Avropa ən pis serverdir. Görək bir dənə təkli bastı. Maska çıxacaq 100%. Aha köhnə çıxdı. Dostlar neyse sağ olun salamat kalın. Videomu bura qədər izleyenlere teşekkür ederim. Gördüğünüz kimi alındı. Yalandan videoları paylaşmıram mən. Avropa serverına keçdik. Sağ olun, salamat qalın. Əsgər ocağa